Salam əziz şagirdlər, xoş gördük sizləri. Bu günləri sizinlə güvən test toplusundan 8-ci siniflər üçün Pifaqor termə aid, yəni A variantına aid test çalışmaları edəcək. Başlayaq birinci çalışmamızdan. Katetləri 8 və 15 sm olan düz bıçaqlı 3 bıçağın hipotenuzunu tapmağı istəyir. Düz bıçaqlı 3 bıçaqda deməli, biz bilirik ki, katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabər. Bu adlanan yazdığımız bu teorem adlanır Pifaqor teoremi. Yəni biz burada 8, 15, buranın x-dir. Yəni bizə hipotenuzu soruşur. O zaman nə edirik? X-in kvadratı bərabərdir 8-in kvadratının üzərinə 15-in kvadratını gələrik. X kvadratı da bərabərdir. Deməli, 64 üstə yəni 225. X kvadratı bərabərdir 289 və kvadrat bunu köşə saldığına görə 289-dan da kök 17 çıxmış olacaq. Yəni doğru cavabımız A variantı. Davam eləyək. Növbəti sualımız deyir ki, şəkildə əsasən X-i tapın. Yenə eyni bu tipli sualdandır. Deməli X-in kvadratı üzərinə gəlsin 9-un kvadratı bərabərdir 15-in kvadratına. X-in kvadratı üstə gəlsin 81 bərabərdir 225-ə. X kvadrat bərabərdir 225-dən biz çıxarıq 81-i. X kvadrat bərabərdir. Deməli 144 və 144-dən də kök neçə çıxar? 12 çıxacaq. Deməli doğru cavabımızı C variantı almış olacaq. Düz bıçaqlı üç bıçağın tərəfləri üzərində kvadratlar qurulmuşdur. Rənglənmiş kvadratın sahəsini tapmağı istəyir bizdən. Deməli bizdə S1 fiqurumuzun sahəsi 10 kvadrat santimetr verir. S2 fiqurumuzun sahəsi 30 kvadrat santimetr verir. Yəni bizdən S3 fiqurun sahəsini soruşur bizdən. Onu da biz bilmirik. Bəs onu necə taparıq? Deməli biz bilirik ki, kvadratın sahəsi, məsələn bu üç bıçağın, bu kvadratın tərəfi A-dır, A-dır, A-dır. Yəni bu kvadrat üçün biz sahəni necə taparıq? S bərabərdir A kvadratı, yəni S1 bərabərdir A kvadratına. Onda S1 bərabər A kvadratısa, onda S1-də 10 olduğuna görə A kvadratı nə olur? 10 kvadrat santimetr olur. S2-miz də bizim, məsələn, bura adlandırsaq B, B, B adlandırsa buranda. Onda S2-miz də olacaq B kvadratına. B kvadratı nəyə bərabərdir? 30 kvadrat santimetr olacaq. O zaman biz buradan C, burada C, düz bıçaqlı üst bıçaq, baxa, A, B, C-dir. Onda biz Pifaqor teoremə görə yaza bilərikdə A kvadratı üstə gəlsin B kvadratı bərabərdir C kvadratına. Bu C kvadratda üçüncünün sahəsi olacaq. Yəni C3 də bərabərdir C kvadratına olacaq. Yəni düz bıçağının sahəsi C kvadratı olacaq. O zaman A kvadratı ilə B kvadratımız bizə nədir? 10-dur. 10 üzərinə gəlsin 30. 10 üzərinə gəlsin 30 bərabər C kvadratına. Buradan C kvadratı da bərabər olacaq 40-a. C kvadratı da sahəyə bərabərdir. O zaman da bu nəyə bərabər deyilər? S3-ə və yəni rənglənən hissənin sahəsi. Yəni 40 olmuş olacaq. Mən təkləri siz üçün yazaram. Siz isə digərlərin özü davam etsin. Nəsə bu cüt sual düşür burada. Baxaq burada deyir ki, aşağıdakı ədədlər qrupundan hansı düz bıçaqlı üç bıçağın tərəfləri ifadə edir? Düz bıçaq üçlüklərimiz yadımızda saxlayaq. Burada doğru cavabımız C variantı olacaq. Düz bıçaqlı üç bıçaq da, şahidlə yadımızda saxlayaq. Məsələn, 6, 8, 10. Bu düz bıçaq üçlüklərdir. 6-nın kvadratının üzərinə 8-in kvadratını gəlsək, 10-un kvadratı alırıq. Yəni 100, 100-ə bərabərdir. O zaman bu tərəflər ola bilər. Amma yerdə qalanlarını yoxlasaq, tərəflər ola bilməz. Aha, növbəti sualımız, 9-cu sual. Tərəfi 12 sm olan bərabər tərəfli 3 bıçağın medianını tapmaq istəyir bizdən. Bərabər tərəfli 3 bıçağın medianının ilk öncə düstürün deyim sizə. Sonra şəkil üzərində göstərərik ispatını bunun. Bərabər yanı düz bıçaqlı 3 bıçağın, bərabər tərəfli 3 bıçağın medianının düstürü. Deməli, M bərabərdir. Kök altında 3 vurulsun A bölünsün 2-dir. Yəni biz burada tərəf 12-dirsə, kök altında 3-ü biz 12-ə vurarıq, bölə bilərik ki, bu da neçə eləyər? 6 kökdə 3 etmiş olacaq. Gəl bunun ispatını verək biz. Bir dənə 3 bıçaq çəkək, bərabər tərəfli 3 bıçaq çəkdik. Yəni A, A olsun, bura A oldu. Və biz bilirik ki, bərabər tərəfli 3 bıçağın oturacağına endirilmiş hündürlük median, oturacağına endirilmiş median həm tənböləndir, həm də ki, hündürlükdür. O zaman
yani yarıya bölecek. O zaman bura oldu A, A'dsa bura olacak A bölünsün 2. Bura da oldu A bölünsün 2. Bura olsun 2 hız. Burada gördüğünüz gibi düz bir uzaklık alındı buradan. Hem de hündürüydü. Onu da Pifagor terimi için yazabiliriz. X'in kvadratı üzerine gelsin. A bölünsün 2'nin kvadratı beraber olsun A'nın kvadratına. O zaman ne olacak? X kvadratı üzerine ya A kvadratı bölünsün 4 beraberdir A kvadratına. X kvadrat beraberdir. A kvadratından çıkar. A kvadratı bölünsün 4. X kvadratı beraberdir. 3 A kvadratı bölünsün 4. Buradan da X'i tapsak olacak. Kök altında 3 vurulsun A bölünsün 2 olmuş olacak. Həm tən bölənin, həm medianın, həm də hündürlüyün düsturudur. Bu beraber tərəfli 3 bucaqda. Yəni 6 kökdəki olacağımız olacak. Şəkildə sizden x'i tapmaq istəyir. Biz buranın bir y koysaq. Yine Pifagor terimi. Y'in kvadratı beraberdir. Onun kvadratının üzerine 8'in kvadratı. Y'in kvadratı beraberdir. 100 üzerine gelsin 64. Yani 164 oldu. Yine buradan xat görürük ki Pifagor terimi var. Y'in kvadratı üzerine gelsin x'in kvadratı beraberdir 14'ün kvadratına. Y'in kvadratı 164 olduğunu yazıq yerine. 164 üzerine gelsin x'in kvadratı beraberdir 196'ya. X'in kvadratı beraber 196'dan çıxarıq 164'ü. X kvadratı beraber olar buradan 32. Yani 16 vurulsun 2, yani 4 kök altında 2 cm olmuş olacaq. Doğru cavabımız A variantı. Şəkildə səsən yine x'i tapmaq istəyir bizdən. Yine buradan Pifagor terimi tətbiq edərik. Buranı biz bir y götürərik. Yani y'in kvadratı üzerine gelsin 6'nın kvadratı beraberdir 10'un kvadratına. Y kvadratı beraberdir 10'un kvadratından 6'nın kvadratını çıxarıq. Y kvadratı beraberdir 100 çıxılsın 36. Y'in kvadratı beraberdir 64. Y'de neçə olacaq buradan? 8. Deməli y tapdıq 8. Yani Pifagor terimiz var. Tətbiq edək yazaq. Yani x'in kvadratının beraber, yani x'i soruşu bizden. Y'in kvadratı üzerine gelsin 15'in kvadratı. X kvadratı beraber. Y neçə? 8. Yani 64. 8'in kvadratı üzerine gelsin 15'in kvadratı. Ve buradan da alarak x'in kvadratı beraber 64 üzerine gelsin 225. X kvadratı beraber 289. Yani 289'dan da kök neçə çıxacaq? 17 çıxacaq. D variant. Şəkildə səhsən A ve B nöqtələri arasındaki məsafəni soruşur bizden. Deməli bu mən adlandıraq ki buranı A, B, buranda bir B var burada, K qoyaq. Buranda bir D qoyaq. Və mən bu şəkili bura paralel çəkirəm. Aha, bura KD-ni, KD-ni bir dənə bura adlandıraq, buranda bir T qoyaq. Deməli AT KD-yə bərabər olacaq. Bura 12-dirsə burada 12 oldu. Yəni paralel 12-dir. Onda AK da TD'ye beraber olacak. Buradan buraya kadar olan mesafe 12'dirsə, 12'dirsə buradan buraya kalan mesafe ve buradan buraya kalan mesafe 7'dir. Bu B nöqtəsidir buradaki. B nöqtəsindən D'ye kadar 7'dirsə, onda T'den de B'ye kadar olan mesafe 5 olacak. Burada oldu 5. Onda bizden şahit de, bizden bu mesafeni soruşur bizden. Yani A nöqtəsindən B nöqtəsinə kadar olan mesafeni bizden soruşur. Yani bu hissəni soruşur. O zaman Pifagor terimi olacak buradan. Buranı biz x götürsək, o zaman olacaq x'in kvadratı bərabərdir. 12'nin kvadratı üzerine gəlsin 5'in kvadratı. X kvadratı bərabər 169 və 169'dan kök neçə çıxacaq? 13 çıxacaq. Yəni doğru cavabımızı D variantı alarıq. 17-ci sual aşağıdakılardan hansı kör bucaqlı üç bucağın tərəfləri ola bilər? Bu qaydanı yadımızda saxlaya bilərik. S kvadratı kör bucaqlı üç bucaqda A kvadrat üstə gəlsin, B kvadratından böyük olmalıdır. Bu, kör bucaqlı üst bucaqdadır. O zaman tərəflər hansı böyükdür burada? O, hipotenuz götürərik, yəni üçüncü tərəf götürərik. Burada A bəndində, məsələn, ən böyük tərəfimizdə 7-dir. Yəni, o zaman yazaraq yoxlayaq görə ola bilər mi? 7-nin kvadratı böyükdür. Daha ki, 6-nın kvadratı üzərinə gəlsin, 5-in kvadratı. Əgər şərti ödəsə, ola bilər. Biz baxırıq, 36 üstə gələndə 25, 7-nin kvadratını böyük olacaq. Onda bu tərəf ola bilməz. Ödəmədi A variantı. Keçək B variantına. Yine en büyük taraf 6'dır. Yoxlayaq. 6'nın kvadratı böyükdür. 5'in kvadratı üstə 4'ün kvadratına. Baxaq 25 üstə 16, 41, 36'dan böyük olmaz. Bu da ödəmədi. B variantı olmaz. Keçək C variantını yoxlayaq. C variantı nədir? 5'in kvadratı
bölüşdür. 4'ün kvadratı üzerine yansın. 3'ün kvadratı. Burada 25, 25'e beraberdir. Bu artık düz bucağlı üst bucaq tərəflərdir. Bu da ödəməzdir. Bizdə növbəti qaldı D variantını. Yoxlayaq görə 4, 3, 2. Deməli yoxlayaq. 4'ün kvadratı bölüşdür. 3'ün kvadratı üzerine yansın. 2'nin kvadratı. 16 bölüşdür. 9 üstə yəni 4, 13 edəcək. Bəli, 16 13-dən böyükdürsə, deməli bu 4 3 2 kör bucaqlı üç bucağın tərəfləri ola bilər. Yəni doğru cavab D variantıdır. İndi isə keçək deyir ki 19-cu suala. Deyir ABC üç bucağında AC 3, CB 4, BCA isə 90 dərəcə olarsa, 90 dərəcədən kiçik olarsa, AB tərəfinin neçə tam qiymət ala bilər? Deməli şagirdlər, şey, üç bucaq çəkək bir dənə. BCA bucağımız, yəni BCA bucağımız, yəni 90 dərəcədən kiçikdir, yəni iti bucaqdır. AC-miz bizdə 3 verib, CB-miz bizim 4 verib. Bizdən soruşur AB tərəfinin ala biləcəyi qiymətlərin neçə qiymət ala bilər? Bu biz görürük ki, əgər bir bucağı iti bucaq olan 3 bucaqdırsa, onun üçün qaydamız var bizim. Qaydamız belədir ki, deməli, bunu yadımızda saxlayaq şagirdlər. Modulda A çıxılsın B kiçikdir. X'dan o da kiçikdir. Kök altında A kvadratı üzerine gəlsin B'nin kvadratına. O zaman yoxlayarıq burada. Yəni modulda deməli, deyək ki, 3 çıxılsın 4 kiçikdir. X'dan o da kiçikdir. Kök altında 3'ün kvadratı üstə gəlsin 4'ün kvadratı. Modulda 3'dən 4 çıxan mənfi bir modulda həmişə müsbət çıxır. Yəni tərəf mənfi ola bilməz. 1 kiçikdir x-dan. X də kiçikdir nədən? 9, 25, 5-dən. İndi bizdən soruşur ki, x-in AB tərəfinin, yəni x-in ala biləcəyi qiymətlər neçə qiymət ala bilər? X-in ala biləcəyi qiymətlər neçə olacaq buradan? 2, 3, 4 qiymətləri almış olacaq. Deməli 3 dənə qiymət ala bilər. Yəni C variantıdır. Davam edək şagirdlər. 21-ci sual. İti bucaqlardan biri 60 dərəcə olan düz bucaqlı üst bucağın kiçik kateti 6 cm olarsa böyük katetini tapmaq istəyir. Düz bucaqlı üst bucaq çəkək. Düz bucaqlı üst bucağımızda kiçik kateti, yəni bucaqlardan biri 60 dərəcədir. Ta ki, fərz edək ki, bucağımızın biri 60 dərəcədir buradan. 60 dərəcədir. Digər deməli, bizdə 30 dərəcədir. Yəni, burada da verdi 90 dərəcəniz. Kiçik KTT 6'dır, yəni kiçik KTT kiçik bucaq qarşısında olandırsa, böyük KTT'ni bizdən tapmaq istəyir. Aha. Deməli, bizdən soruşur ki, böyük KTT'ni tapın. Deməli, 30 dərəcə bucaq qarşısındakı KTT hipotenuzun yarısıdır. Bura oldu, şahitlər 12. 60 dərəcə bucaq qarşısındakı KTT isə bitişik KTT'in, yəni 6'nın kökdə 3 müsridir. Yəni bura nə qədər olacaq? 6 kök altında 3 cm olacaq. Yəni C variantı. Əgər bu qayda yadımızdan çıxsa bizim işdir. Onda 12-nin kvadratından biz 6'nın kvadratını çıxıb, yəni Pifaqorla digər yəni böyük KTT-i tapa bilərik. Yəni doğru cavab C variantı. Növbəti sualımıza baxaq. Bərabər yanlı düz bucaqlı üst bucağın KTT-i 8 cm olarsa hipotenuzunu tapmaq istəyir bizdən. Bərabər yanlı düz bucaqlı üst bucaqdırsa deməli bizim katetlərimiz nə olacaq? Bərabər olacaq. Tutaq ki, bura A-dırsa, bura da almış olacaq. Bizim katetimiz 8-dir. Yəni bura 8-dirsə, Yəni katetimiz verib 8. Bura 8-dirsə, bura 8 olacaq. Onda hipotenuz isə katetin kök 2 mislinə bərabər. Yəni bura neçə olacaq? 8 kök altında 2 olacaq. Yəni A variantı. Növbəti sualımıza baxaq. Yan tərəfi 10 cm və oturacağı 12 cm bərabər yanlı üç bucaq oturacağı çəkilmiş hündürlüyünü soruşur bizdən. Deməli bərabər yanlı üç bucaq çəkək. Bərabər yanlı üç bucağımızdır. Yan tərəfi nə qədər bizdə? 10-dur. Deyir ki, deməli 10-dursa burada 10 olacaq. Oturacağı da bizdən 12-dir. Hündürlüyünü soruşur. Bərabər yanlı düz bucaqlı, bərabər yanlı üç bucağın oturacağına çəkilmiş hündürlük həm tənböləndir, həm mediandır, həm də hündürlük edir özü. Məlumdur. Bura 12-dirsə bura düşəcək 6, 6. Onda bizdən bu
çəkilmiş hündürlüyü soruşur burada. Pifaqor alındı, teoremi alındı yine. X'in kvadratı üzerinə gəl 6'ın kvadrat bərabərdir 10'un kvadratına. X kvadrat bərabərdir 10'un kvadratından çıxıram 6'ın kvadratı. X kvadrat bərabərdir 100'dən 36. 64 tərəf neçə olacaq? 8. Yəni hündürlüyü nə qədər olacaq? 8 sm. 27-ci sual deyir, bərabər yanlı 3 bıcağın oturacağı 16 sm və bu oturacağı çəkmiş hündürlüyü 15 sm olsa perimetrini soruşur tapmaq. Aha, 3 bıcaq çəkdi. Şahidlər, oturacağı nə qədərdir? 16-dır. Hündürlüyü neçədir? 15-dir. Perimetrini soruşur. Bərabər yanlı 3 çəkək və həll etmiş olarıq. Hündürlüyü işdir. Həm nə idi? Həm median idi, həm də tənbərə idi. Bura neçə düşəcək şahidlər? 8. 8'i düşəcək və hündürlüyümüz də bizim neçədir? 15'dir. Pifaqorla buranı taparıq, burada A götürsək. Deməli, A kvadratı bərabərdir. 8'in kvadratı üstə gəlsin, 15'in kvadratı. Yəni, alaram da A kvadratı bərabərdir, 64 üstə gəlsin, 225, yəni 289. A kvadratı bərabərdir, 289'a, bax, kök neçə çıxacaq? A da bərabərdir 17. Deməli bizim tərəfimiz nə qədər oldu? 17. Bura 17 isə bərabər yanlış üstü olduğunu burada 17. Bir perimetri soruşur. Perimetri nədir? Bütün tərəflərin uzunluğu cəmi bərabər yanlış üstü bucağında perimetri 2 vur A üzərinə gəlinsin B-dir. Yəni 2 vurulsun 17 üzərinə gəlinsin 16-dır. Bu da bərabərdir 34 üzərinə gəlinsin 16. Yəni 50 sm almış olarıq. Yəni A variantı. Devam elə. 29-cu sual. Şəkilə əsasən düz bucaqlının diaqonalını tapın. Yəni diaqonalımızı D hərfinə burada işləyir. Düz bucaq diaqonal tapaq. Diaqonal nə deməkdir? Düz bucaqlının diaqonalı D bərabər. Yəni Pifaqor teoremi olur burada. A kvadratı üzərinə gəlsin B kvadratıdır. O zaman nə edirik? D də bərabərdir. Yəni 2 kök altında 14'ün kvadratı üzərinə gəlsin 5'in kvadratı. Yəni D kvadratı bərabərdir. Üzr istəyirəm burada. D kvadrat bərabər. A kvadrat istəyir B kvadrat. Buradan alıram D kvadrat bərabərdir. 4, 4, 56 edəcək. Üstə gəlsin 25. Yəni D kvadrat bərabərdir 81. Və 81-dən neçə çıxacaq? 9 çıxacaq. Yəni bizim diaqonalımız neçə olacaq? 9. 31-ci sual açıq tipli sualdır. Katetləri 3 böl 4 nisbətində olan düz bucaqlı üç bucağın hipotenuzu 10 sm olsa perimetrini tapın. Düz bucaqlı üç bucaqda. Deməli, nisbət verib bizdə. Nisbətlər neçə olacaq burada? Birini götürək 3K, birini götürək 4K. 3K, 4K. Hipotenuzu da verib 10. Deməli, buradan Pifaqor teoremini yazaq. 3K'nın kvadratı üzərinə gəlsin. 4K'nın kvadratı bərabərdə hipotenuzun kvadratını, yəni onun kvadratını. 9K kvadratı üzərinə gəlsin. 16K kvadratı bərabərdir 100'ə. Buradan alaraq 25K kvadratı bərabərdir 100. K kvadratı bərabərdir 125'ə bölən 4. K neçə olacaq? 2. Deməli 3K. Tutaq ki A'mız 3K'ya bərabərdirsə olacaq 3 vur 2, 6. B'miz 4K'ya bərabərdirsə 4 vurulsun 2, yəni 8. Hipotenuzumuz da bizə 10 verir. Perimetri soruşur. P də bərabərdir. Tərəflərin uzunluqları cəmi 6 üstə gəl 8 üstə gəl 10. Yəni 14, 24 sm olacaq. Yəni doğru cavabımız 24 olacaq. Növbəti sualımıza baxaq. Katetlərdən biri 7 sm olan düz bucaqlı 3 bucağın hipotenuzu digər katetdən 1 sm böyük olarsa, bu 3 bucağın hipotenuzu neçə sm olar? Düz bucaqlı 3 bucaqdır. Aha. Deməli, bizdən deyir ki, burada katetlərdən biri 7 sm. Düz bucaqlı 3 bucağın hipotenuzu isə digər katetdən 1 sm böyük. Digər katetimiz bizə məlumdur. Məsələn A götürəm və hipotenuz katetdən 1 sm böyükdür. O zaman hipotenuzumuz neçə olacaq? A üzərinə gəlsin 1 olacaq. Buradan da Pifaqor teoremi yazarıq. O zaman nə yazarıq? A kvadratı üzərinə gəlsin 7-nin kvadratı bərabərdir A üzərinə gəlsin 1-in kvadratına. A kvadratı üzərinə gəlsin 49 bərabərdir. 2 ifadənin kvadratları cəmin açıq. A kvadratı üzərinə gəlsin. Birinci ilə ikincinin kimisidir? Yəni 2 vurulsun A. Üzərinə gəlsin 1. O zaman nə olar? A kvadratı üzərinə gəlsin 49. Çıxılsın A kvadratı. Üzərinə gəlsin 2A bərabərdir 1-ə. A kvadratlarımız bizim silah oldu. O zaman deməli çıxılsın 2 burdan da.
mənfi 2a bərabərdir 1 çıxılsın 49-a. Mənfi 2a bərabərdir 48. A'nı da mənfi 48. A'nı da taparaq burada neçə? 24. Deməli, katetimiz neçə oldu? 24. Hipotenuzumuz neçə olacaq? 24 üstə gəl 1 neçə oldu? 25 olacaq. Bizdən hipotenuzunu soruşur. Hipotenuz da 25 santimetre olacaq. Növbəti 37-ci. Şəkil açısından x-i tapın deyir. O zaman ne edirik burada? Burada bıçağımızı koyalım 30 dereceli. Aha, 30 derece bıçak karşısındaki katet hipotenuzun yarısıdır. O zaman 4 kök altı 6'dırsa 4 kök altı 6'dırsa bura yarısı olacak. Olacak ne kadar? 2 kök altında 6 olmuş olacak. Yani hipotenuz 4 kök altı 6'dırsa katetimiz onun yarısı olacak. 2 kök altı 6. 60 derece bıçak karşısındaki katet ise bitişik katetin kök ikmisidir. Yani biz buranın bir y götürsə y bərabərdir. Yani 2 kök altında 6'nın kök 3 mislidir. Yani bu da ne olar? 2 kök altında 18 olacak. 2 kök altında 18. Yani bunu da sadeleştirme yaparsak. Yani 2 vur, kök altında 9 vurulsun 2. Yani 3 çıxacaq. 6 kök altında 2 olacak. Deməli burada bizde 45 isə düz bucağı susat. Burada 45 olacak. Onda bu beraber yanlı düz bucağla üç bucağ olacak. Onda 45 isə burada x isə burada ne olacak? X olacak. 6 kökdə 2 isə. Onda deməli 90 dərəcə düz bərabər yanlı düz bucaqlı oldu, düz bucaqlı oldu. Böyle 6 kökdə 2 isə məlumdur bizim katetimizdə neçə olacaq? 6 olmuş olacaq. Yəni bizə doğru cavabımız 37-də 6 olacaq. Ya və yaxud da bunu belə tapa bilərik. X kvadrat üzərinə əlavəsin x-in kvadrat bərabərdir 6 kök altında 2-nin nəyi kvadratının. Yəni 2x kvadrat bərabərdir 36 vurulsun 2. Her tarafında 2'ye bölse x kvadrat beraber olacak 36, x de beraber de ne olacak 6 olacak. Qaydalara göre ise bu şekilde test atma olar. Növbəti sualımız 39'un sual. Katetler A ve B paraperimetri P olan düz bucaqlı üst bucaqlı üçün yoğunluğunu müəyyən edin. Deməli şahidler burada bize düz bucaqlı üst bucaqlarımız verir. Devam edək 39'un sual. Deyir ki, buradan katetler A ve B, perimetri P olan düz bucağlı, üç bucağlı üçün uyğunluğunu müəyyən edin. Yani biz de 3 tane düz bucağlı, üç bucağ çekerik biz buradan. Demek ki, bizde tərəflər bizde neçə verib? 7 verib, 24 verib. Digər tərəfi tapmaq lazımdır. Yani buranı koyaq S1. Demek ki, S1'i necə tapar? Pifagor terminal. Yani S1'in kvadratı bərabərdir. 7'nin kvadratı üstə yəlsin 24. Bu da eləyir 24'ün kvadratı 625. Yani buradan S1 neçə olacaq? Bərabərdir 25 çıxacaq. Kök perimetrini tapaq bunun üçün. Yani 7 üzərinə yəlsin 24, üzərinə yəlsin 25. Neçə eləyir buradan? Deməli baxaq bu 31 56 etmiş olacaq. Deməli 1-ə gələcək 56. 1-ə gələcək A gəlmiş olacaq. Bədili 2-yə baxaq 9-dur. 40-dır. Biz hipotenuzu tapa bilərik. Deməli ne olacak? 9'un kvadratı üzerine gelsin 40'ın kvadratı beraberdir. Tutak ki bu S2'nin kvadratı götürsək buradan da. Demek olar 81 üstüne gelsin 1600. Bu da beraber S2'nin kvadratı. 1600 S2'nin kvadratı beraberdir. 1681. 1681'den de şahitler neçə çıxacaq? S2'nin kvadratı beraber. 1681'den de neçə çıxar? 41 çıxmış olacaq. Deməli 41. Perimetrini tapaq bunun üçün. P'de bərabərdir. 9 üzərinə gəlsin 40, üstə gəlsin 41. 81, 90 etmiş olacaq. Deməli 2-yə gələcək neçə C olacaq. Üçüncüsünü yoxlayaq. 11, 60. Burada bir X götürsək. Pifagorla yenə buranı taparıq. Yəni S3 tərəfini taparıq buranın. S3 də bərabərdir. Yaxşıdır. 11-in kvadratı üzərinə gəlsin 60-ın kvadratı. S3 də bərabərdir. 121 üzərinə gəlsin 3600. Bu da S3 bərabərdir 3721. S3 bər kvadratı S3-ün kvadratı bərabər 3700-dən 21-dən kök neçə çıxacaq? 61 çıxmış olacaq. Perimetrini tapaq indi bunun üçün də. Perimetri də bunun üçün olacaq neçə? 11 üstə yəlsin 60 üstə yəlsin 61. 121, 132. Var mı cavab? 130. Yoxdur. Onda canımız sağ olsun. Yoxsa yoxdur. Keçək növbəti sualımıza. Bu da perimetri P olan bərabər tərəfli 3 bucağın hündürlüyü üçün uyğunluğu müəyyən edin. Bərabər tərəfli 3 bucağda biz bilirik ki
qayda bayaqları yazmışdıq. Aha. Deməli hündürlüyü median tənbələnin düsturu necə oldu? L bərabərdir hündürlüyü median tənbələnin düsturu. A kök hatta 3 vurulsun. A bölünsün 2 düstura midir. İlk öncə ona perimetr veribsə bunların tərəflərini tapmalıyıq. Bərabər tərəfli hiçbir zaman perimetri P bərabərdir 3A'dır. 3A bərabərdir 24'a. A'nı taparaq buradan 8. Yenə də buradan sonra deməli 3A bərabərdir 36. A'nı taparam 12. Bir də ki 3A bərabərdir 48. A'nı taparam burada 16 olacaq. İndi şahitlər yerinə qoyub tapa bilərik. H bərabərdir nə idi? Birinci kök altında 3 vurulsun 8 bölünsün 2. 8 2'ye 4 kök altında 3 olmuş olacaq. Bu 1 H1 olsun. H2 kök altında 3 vurulsun 12 bölünsün 2. Yəni 6 kök altında 3 olacaq. Bu da H2. Bir de 3-cü hündürlüyü tapa. Yəni 16 için. 16 kök altında 3 bölünsün 2. Bu da neçə olacaq? 8 kök altında 3. Yəni 1'e nə gələcək? 1'e 4 kök altında 3 gələcək. 1'e gəldi 4 kök altında 3 B. 2'ye gələcək şahitlər 6 kökdə 3 C gələcək. 3'e də gələcək buradan 8 kökdə 3 D gəlmiş olacaq. Bununla da Pifagor teoremi aid çalışmalarının sonuna çatdıq. Kanalımıza abunə olmağı, dəstək olmağı unutmayın. Təşəkkürlər. Sağ olun.